siyasətçilərdən əmin olaraq deyirəm. Böyük zəlzələ yaxın zamanda, dönəmdə, illərdə olacaq. Son 30, 40, 50 ilin olmadığı bir zəlzələdən gedir söhbət Azərbaycanda, bir sellərdən gedir söhbət. Qara 8 adlandırmışam. Bu 8-ci aydımı bu ilin, yoxsa hansısa ayın 8-idirmi, yoxsa 8 civarında zəlzələdirmi? Azərbaycan bir 8 rəqəmindən qorxmalıdır. Doğru görən, hiss edən şeytandır. Proqnoz verən ekstrasenslər olmasın, şərh eləyən politoloqlar da onda şeytandır. Bugünkü gün insanların başına böyük zəlzələ olduğu təqdirdə hadisə gəlməsin deyə indidən nəsə etmək mümkünatı varsa, onu eləsin deyə mən deyirəm də öz proqnozuma. Əziz və dəyərli Kanal 13 izləyiciləri, hər birinizi salamlayıram. Bugünkü qonağımız verdiyi siyasi şərhlərlə tanınmış ekstrasens Nadim Əlixanovdur. Hər kəs üçün maraqlı ola bilər ki, bizim bugün Nadim beydə müsahibə almamızın səbəbi nədir? Nadim beyi tanıyanlar bilir ki, onun verdiyi bir çox proqnozlar bugünə qədər öz əksini tapıb. Və onu tanımayanlar üçün qısa bir xatırlatma etmək istəyirəm ki, bugünə qədər Nadim bey hal-hazırda gündəmin ən qalmaqallı mövzusu olan Qarabağın oyunu ilə bağlı proqnoz vermişdi və o 2-3 ay idi ki, öz proqnozlarında Qarabağın sonuncu dəqiqədə bir qol vuracağını və bununla Qarabağın taleyinin dəyişəcəyini və həqiqətən də sonuncu dəqiqədə yox, o qol sonuncu saniyədə oldu və Qarabağ Ayntraxtla oyunda 3-2 hesaba qalib gəldi. Biz Qarabağı 24-lüyün içində görəcəyik adı gözəl dostlar. Qarşıda gələn çox güclü 2 oyun qalmağından asıllı olmayaraq mənim proqnozum 24-lüyün içində Qarabağın olacağını hiss edirəm. Biz bunu görəcəyik. Korkmayan adam bu oyuna proqnoz verərdi. Hansısa baş verən şeyləri sonra deməsin mən demişdim. Mən bax dedim, bu da oldu. Belə olur hər şey. Gözəl dostlar, proqnoz verən belə proqnoz verirlər. Və proqnozun da nəticəsi nə oldu bəy? Göz qabağında. Bəli, əziz gözəl dostlarım, proqnozun nəticəsi göz qabağınızda. Eyni zamanda bugünə qədər Nadim bey bir çox proqnozlar verib, hansı ki İranla bağlı ki, İran vurulacaq və vuruldu. Daxili ixtişaşlar, İranın vurması, bəli. Trump'ın gəlməyinə sevinənlərə deyirəm ki, heç də sevinməyin. Bu təbii fəlakətlər daha çox olacaq. Elon Musk'ın əlindən İranı vuracaq. İran da vuranda onun ətrafı ölkələrində də pis olacaq. Hamının balinaya baş qarışan vaxtında deyirəm. Bölgənin qarışması, yəni İranın qarışması bu %100%dir. Çünki bunu 40 ildir deyir, İranı vuracağım falan o. Hər il biz bunu eşidirdik əslində, amma bu dəfə sadəcə biz bunu eşitməyəcəyik. Həqiqətən də bu savaş başlayacaq. Bu savaş başlayacağını hiss edirəmsə, bu bəzilər analizi deyir ki, ola da bilər, olmaya da bilər, amma mənim hisslərim %99% olacağını deyirsə, ona görə hər kəs hərəkət eləməlidir və bu məndən proqnoz istəyən adamlar, mənə güvənlər üçün yenə də mən təkrar edirəm ki, siz deyirdiniz ki, mənə %100 bir şey dinən bu barədə, o adamlar üçündür bu proqnoz. Bəli, mən həqiqətən də hiss edirəm ki, İran savaş gələcək. Bir neçə ay öncə Gəncədə vəfat edən Elgünlə bağlı da proqnoz vermişdi ki, Elgün intihar edib və Nadim beyin öz hisslərindən sonra baş prokurorluq bu barədə məlumat yaydı ki, Elgün intihar edib. Kimlər ki mənə inanırsa, o kəslərə deyirəm ki, zaten bu inşallah zaman gələndə üstü açılacaq, nəyin nə olduğunu biləcək. Və mən də ona görə deyirəm ki, mən o uşağın döyüldüyünü görmürəm dedim. Mən o uşağın başına gəldiyi hadisə kimsə tərəfindən döyüb və onu gizli qaldığınızı kimsə onu döyüb. Olar ki, hadisə məsəl üçün özü intihar eləsin və ya intihara səbəb olan bir hər hansı başqa bir nəsə cinayət tərkibli hadisə, bir nəsə qorxudan və ya bir şey olsun. Bu başqa bir məsələdir. İnsanlar məni düzgün anlamaya da bilər. Mənim dediyim odur ki, bu məsələdə bu uşağı kimsə ora döyərək o hala gətirib atdığını görməmiş. Bununla yanaşı hər kəsi üzən, ötən il baş verən təyyarə qəzası ilə də bağlı Nadim bey proqnoz vermişdi ki, qara dekabr olacaq və böyük bir gəmidə qəza olacağı hiss edirəm. Və həqiqətən də təyyarə qəzası baş verdi.
Nadim bəy, dekabr ayı qara gələcək deyə matəm ayını gətirdiniz. Bugün matəm elan edilib. Dekabr ayını burada da görürük ki, qara hərflərlə yazmısınız. Siz bir zamanlar videolarınıza baxırıq. Sən qulaq asaq. Rəqəmi hesablanır. Aha. Videolarınızda zəlzələ olacağı ilə də bağlı məlumat verirsiniz. Hətta siz təyyarə qəzası olacağını da demişdiniz videolarınızın birində. Amma tam dekabr ayında olacağını deməmişdiniz. Qara bir dekabr ayı həm dünya üçün hadisələr baş verəcəyini, həm də Azərbaycanda dekabr ayında bir çox hadisələrin, yəni ki, çox şeylərin biz görəcəyini demişdim, bəli. Və Nadim bəy bir çoxlarından fərqli edən cəhəti odur ki, o 44 günlük Qarabağ savaşında da savaşın 44-45 gün davam edəcəyini bildirmişdi. Həmçinin Azərbaycan prezidenti cənab prezident İlham Əliyevin Ermənistanla sülhə gedəcəyini və Qarabağı savaş yolu ilə alacağını da bildirmişdi. Mənim hissətlərimi deyirəm. Azərbaycan ancaq sadəcə olaraq öz torpaqları döyüş yolu alacaq. Nə qədər sakitçilik olsa da, времени sakitçilik olsa da, sülh yolu ilə biz Qarabağ torpaqları ala biləcəyini bir hiss mənim üçün ürəyimə gəlmir. Müharibə başlayıb bir müəyyən torpaqlara sahib olacağını hiss edirəm. Bu çox uzaqda deyil bir şey. Sülh yoluna, yox, müharibə yoluna. Mənim hissimdir ki, bu savaşa dönəcək, əmr verəcək cənab prezident və bu əmr nəticəsində də bizim müəyyən hissəsini ala biləcəyi bir durum hiss edirəm. Təbii ki, davada etkisiz olmur, amma biz o qədər etki vermirik, Çin o tərəf verdiyi qədər. Eyni zamanda illər öncə Venezuelada böyük bir çaxnaşmanın düşəcəyini və 6-7 ay öncə də bir prezidentə qarşı sui-qəsd olduğunu hiss etdiyini bildirmişdi. Bu yaxınlarda dünya liderlərindən birinə çox böyük bir sui-qəsd olacağını hiss edirəm. Düzdür Nadim bəy, sizin proqnozlarınızdan bugünə qədər bir çoxları mənim sadaladıqlarımdan da çoxu öz əksini tapıb. Sizi izləyən, daimi izləyicilər də bunu çox yaxşı bilir. Qarabağla bağlı verdiyiniz proqnozdur ki, hansı ki Qarabağa gözlənilməz bir qolun gələcəyini demişdiniz. Və bugün bu proqnoz bizi bura sizdən müsahibə almağa vadar elədi. Siz Qarabağla bağlı proqnoz vermişdiniz ta 2-3 ay öncədən ki, Qarabağ play-offa düşəcək. Siz bu proqnozu verərkən qorxmadınızmı? Zəhra xanım, mən Qarabağın barədə qorxmadım, çünki mən öz güclərimə, hisslərimə, öz analizlərimə güvənirəm. Və o da bugün nəticə o göstərdi ki, mən qalan oyun Liverpool'landı və bir də bundan əvvəl Eintracht'la idi. Hansı ki, Galatasaray kimi nəhəng komandası 5-1 udan Eintracht'dan gedir söhbət. Bu ikisindən birində qələbə mütləq olmalı idi. Hətta 2 dənə neçəyə də kömək etməzdi. Xal cəhətindən futbola baxanlar bilir. Mən Eintracht'ın qələbə olacağını, mən Kanal 13-ün rəhbəri dostum, qardaşım Əziz Orucovla futbol izləyirdim və orada da biz canlı yayında dedik ki, Qarabağ son anlarda onu dedim ki, yəni çoxları bizdə bir xüsusiyyət var axı. Mən proqnoz verən kimi sadəcə pul yükləyirlər. O pul yükləməsi də dünya özü bu futbollar sanki mən indi düşüncəmi deyirəm, bir qumar halına sanki gətiriblər. O da şotuna, qələbəsinin mişatçılığı deyirdi. O qələbəni açıq şəkildə o cür mən sadəcə axırıncı canlı yayımda dedim. 1300-ə yaxın TikTok izləyici var idi. Həmən zamanında onu konkret açıqladım. Neysə, Qarabağ sevinəcək və sevinərək qayıdacağını görürəm Liverpool oyundan və bizim millət o sevincik hissləri gördüyü üçün Qarabağ Liverpool'la olan oyun nəticəsi atdığı dünya üzərində oyuna atdığı pullardan çox şey taley həll olunacaq üçün mən şotdur və ya konkret kim udacağını o Eintracht oyununda da konkret udacaq deməmişdim. Prosta bir gol görürəm
hamını Və sevindirəcək. 24 xal. Var videolarında baxa bilərlər. Mən Azərbaycana Qarabağ komandanın sevə-sevə, gülə-gülə gəlib Azərbaycan futbol azərkeşləri, milləti Qarabağın play-offda güləcəyini gördüyünüz üçün, sevindiyiniz üçün Liverpool'la oyunun neçə olar, uduzar demək istəmirəm. İstəmirəm deyəndə, bəli, düzdürsə niyə görə istəmirəm? Çünki mən desə ki, Qarabağ udacaq neçə eləcək, başlayacaq 2x-ə yüklənməyə pullar. Hər nə olursa olsun, Qarabağ play-offda olur və onu görürəm və Qarabağ sevinəcəyini görürəm. Və o artıq öz yerini tutub. Mən play-offda görəcəyini demişdim, bəli. Buyur. Siz dəfələrlə İranla bağlı proqnozlar vermişdiniz, hansı ki İranın vurulacağını demişdiniz və vurulmuşdu. Eyni zamanda bir neçə ay öncə sizi izləyənlər bilir, İranla bağlı bildirmişdiniz ki, ölkədə çox böyük bir etiraz dalğası görürəm, xalq ayağa qalxacaq və etiraz edəcək. İxtişaşlar görürəm. Bəli. Demişəm. İran barədə mən proqnozlar çox verib, indi bizi izləyən Bəli. kəslərin yadındadılar. Və ona görə mən sizə bu sual vermək istəyirəm ki, hal-hazırda İranla bağlı nə hiss edirsiniz? İranda nələr baş verəcək? İran 12 günlük savaş elədi İsraillə və ondan sonra daxili ixtişaşlar oldu. Bir xeyli sayda adam ixtişaşlarda öldü və müvəqqəti olaraq İran hal-hazırda ixtişaşlar daxili dayanıb və savaşda yoxdur. Və bizim şərhçilər də efirlərə baxırsınızsa, konkret olaraq İran barədə söhbətlər gedir, amma vurulacağı heç kim demir. Belə olduğu təqdirdə vurula bilər, belə olduğu təqdirdə vurulmaya bilər. Mən uşaqlıqdan göz açandan, Clinton'un vaxtından, hətta ondan da əvvəl İranla Amerika arasında dayanmadan bu vuracam söhbətlər, bu təhdidlər var idi. Prosta bu bizim proqnoz verdiyi dönəmdə onlar baş verdi və İsrail savaşı dayananda mən müvəqqəti bunu dayandığını deyilən proqnozlarım da var. Əgər siz bunları görməmisinizsə, görən kəslər var və onun üstündə fokuslanaraq, dayanaraq deyirəm ki, biraz müddət dayanmərəm. Bugünmü, sabahmı, bir aymı, 5 aymı, amma bu İran vurulması biraz tez geç bu %100 hiss edirəm. Mən əmin olaraq bəzi şərhçilərdən, siyasətçilərdən əmin olaraq deyirəm. Onlar hansısa kino epizodlarında, hansısa Jirinovski nə vaxtsa İrana vurar falan bu şeylər var. Onların düz çıxdıqları da var, dediklərinin içində yalan çıxdıqları da var. Məsələn, Simpsonlar kimi bir multfilm şey var, kinosu şey var dünya üzərində. Orada da çoxlu dedikləri düz çıxır və elə şeylər düz çıxmır. O demək deyil ki, biz kimlərinsə dediklərini analiz edirik biz deyək. Eintrachtlar barəsində də, futbol barəsində də Simpsonlar və ya Jirinovski deməmişdi ki, heç bir şey kəs. Hansısa siyasətçi şərh etməmişdi ki. Yəni biz bir hisslərimizə güvənən adam olaraq, bəli, İranda savaş qaçılmazdı. Nə qədər bu bəzi kontrakt, bəzi mülayimləşmə məsələləri olsa da belə, İran savaşı qaçılmazdı. Bunu mən hiss edirəm. Belə İrandan danışarkən Zəngəzurun açılması, Azərbaycanın Zəngəzur yolunun açılması, onun qabağı da heç bir qüvvə ala bilməyəcəyini də şərh etmişdim və bu il açılacağını bildirmişdiniz. Bəli, bu gərginliklər bu il deməmişəm, yaxın müddətdə demişəm. Ola bilər, indi rəqəmi demirəm. Mən həm də Azərbaycan sərhədlərinin açılacağını demişəm, yaxın bu il. Onu bir il demişəm. Bəli. Ənənəvi olaraq həmişəki kimi Rusiya-Ukrayna müharibəsi ilə bağlı sual vermək istəyirəm. Çünki siz Rusiya-Ukrayna müharibəsini ta ilk başdan bəri bu iki ölkənin savaşacağını demişdiniz və bugünə qədər Kanal 13 olaraq yeganə kanal bizik ki, Rusiya-Ukrayna müharibəsi ilə bağlı sizin fikrinizi soruşuruq və sizin hiss etdiklərinizi soruşuruq. Çünki siz bu məsələni bir çox siyasətçilərdən də çox gözəl təhlil edirsiniz. Bəs Rusiya və Ukrayna müharibəsi hansı səviyyədə davam edəcək? Bundan sonra nələr baş verəcək? Yaxın müddətdə savaş bitə bilərmi? Belə bir ehtimal varmı? Mən yenə də təşəkkür edirəm sizə, Kanal 13-ün rəhbəri Əziz Orucu mənim qardaşıma. Kanal 13 çox böyük bir siyasi kanaldır. Bəzilər orada mən şərhlərə baxanda görürəm ki, bu kimdir siz deyir, efirə çıxardırsınız ki, onlar mənə bir baxıcı növündən baxırlar da. Onlar dərk etmir ki, sizin siyasətçilər o efirlərdə, Kanal 13-də, CBC-də, nə bilim, bütün bu futbolları, siyasəti analiz edən şərhçilər
mənim qədər doğru ortalığa bir məhsulu qoya bilmir. Hə, bu dini cəhətdən gözdən düşmüş baxıcıdır və ya bunlar baxıcıdır. Bu cür edərək gedir. Onun əvəzinə bu adamın dediklərinin tarixlərinə, vaxtına analiz etmək və bunun dediklərində doğruluq var, yoxdur, bunlara baxmaq lazımdır da, elə deyilmi? Düzdür. İnsanlar bir şey başa düşmür ki, zəlzələdən qabaq it ki uluyur, onda da insanlar qorxuya düşür ki, bu nədənsə xəbər verir. İndi üzümüzü it yerinə qoymuruq. Prosta izah etmək istəyirəm ki, bir insan danışırsa, ağzından söz çıxırsa, o doğruları deyirsə, istər o heyvan olsun, istər insan olsun, istər ekstrasens olsun, istər nə olursa olsun. İnsanların ağlı dərk etməlidir ki, bu adam düzünü deyir. Qəbul olunmalıdır. Dini cəhətindən, nə tərəfindən bunları qəbul edir. Eləmir qoy. Mən dindar kimi danışmıram, ekstrasens, cadugar kimi danışmıram ki burada. Siz məndən bir siyasi şərh istəyirsiniz. Bəli. Mən də öz siyasi şərhi edirkən deyirəm ki, çox sağ ol Kanal 13-ün rəhbəri Əziz Orucova ki, o adam doğruları həmişə efirə verir. İstər futbol barədə, istər siyasi barədə. Mən ona görə Kanal 13-də bir çox kanallardan fərqli olaraq öz şərhləri həmişə proqnozlarımı vermişəm və davam edirəm ki, sizin şərhçilər ki var, bu Kanal 13-də və ya o ARB-də bir çox kanallardakı çıxır. Onlar bugün İranın vuracağı deyən konkret bir adam var mı? Varsa gətir mənə göstər onu. Bir şey baş verəndən sonra çıxır ortalığa, belə olar, elə olar. Siz aparıcıların dünya üzərində gündəmdə gedən prosesləri nə ki efirlərdə deyirik, xəbər olaraq. Həmən o xəbərləri toparlayır, şərh edir, insanlara çatdırır. Apala bizə sizin bunun dilindən gedən nə üçün bu savaşlar çıxdığını, savaşlar nəyə görə olduğunuzu hamı bilir. Bu savaşın axırı hara çıxacaq deyə şərh eləyən, analiz eləyən, proqnoz verən biri var. Vaxtilə Jirnovski bir-iki şey dedi də. Varsa onu qoy ortalığa. Amma mən baxıcı dediyiniz bir adamın verdiyi proqnozlar düz çıxır vaxtilə. Amma sizin çoxu politoloqların dedikləri düz çıxmır. Onlar iki başlı danışır. Mən konkret bir başlı danışıram. İndi kimi seçir, kimin proqnoza qulaq asa özləri bilər. O proqnoz verən adam olaraq biraz özümdən tərif eləmişəm. Bu arada zor da eləmişəm çünki doğru deyirəm. Amma sizə demək istəyirəm ki, bir şərh eləyən bir adam olaraq yanaşsın mənə, bəli, İranı vuracaq bu 100%. Və dünya savaşda olacaq, budur qaçılmazdır. Çünki masonların bir məqsədi var, insanı dünyada azaltmaq və insanları sadəcə güllələyək azalda bilməz. Sadəcə yeməyə zəhər qataraq da edə bilməz. Bunlar ortalıqda maraqlar qatılaraq etməlidir. Torpaq maraqları, neft maraqları, nə bilim nələr. Bunların arxasında qol çəkən, deyən Trump kimi liderlər lazım idi. Hansı ki Trump çox manevrlı bir adamdır. Ondan həm Türkiyə, həm Azərbaycan, həm müsəlman ölkələrin çoxu bugünkü gün inandığı kimi inanmalı deyil. Mən bunu öz hisslərimlə deyirəm. Ona çox inanmasınlar. Bəs Rusiya-Ukrayna müharibəsi ilə bağlı nə hiss edirsiniz? Uzun bir müddətdə qan töküləcəyi demişdim. Müvəqqəti bir yüngül bir atəşkəslik gözlənilir. Bir neçə aylıq, bir neçə həftəlik, günlük atəşkəslik gözlənilir. Bu olacaq. Amma savaş bitməyəcək. Bu savaş 3-cü Dünya Savaşa qədər gəlib çıxmalıdır. Rusiya yönlü qüvvələrlə NATO yönlü, Amerika yönlü qüvvələrin baş-başa gətirən savaş qaçılmazdır. Baxmayaraq ki, bugünkü günlərdə Davosda böyük bir zirvələr ki var, prezidentlərin toparladığı yerdə sülh naminə Trump çalışır, çalışqanlıq hərəkətlər eləyir. Müəyyən sakitçilik yaratmağa çalışsa da, bura sakitləşdirsə də bir də bir sakit yerdən elə bir şey, tufan qopacaq ki, o savaş olacaq, o dünya savaşı. Mən onun olmağından yana deyiləm. Mənim hisslərimin dediklərimi, şərh edədiklərimi zaman gələndə zaten görəcəyik. Sizi izləyən kütlə üçün hər zaman deyirsiniz ki, evlərinizdə it pişiklər saxlayın, çünki təbii fəlakətlər olacaq, zəlzələlər baş verəcək və ötən gün Şamaxı ilə Ağsuda zəlzələ baş verdi. Sizcə bunu başlanğıc adlandırmaq olarmı? Böyük fəlakətlərin başlanğıcı. Zəhra xanım, insanları o qədər də qorxutmaq birinci bir tərəfdən istəməzdim deyərək.
İkinci tərəfdən də necə yox deyim ki, əgər mən bunu hiss edirəmsə. Mən insanlara belə şey deyirəm. İnsan azaltmaq üçün dünya gücləri əlindən gələn hər şey eləyəcək. Bu zəlzələlər təbii fəlakət, iqlim dəyişikliyin altında, əvvəl iqlim dəyişiklik, bizdə də olmuşdu da bir dünyanın ən tanınmış prezidentləri gəldi, iqlim toplantılar olmuşdu da, ona nə deyirlər? COP29 baş vermişdi. Bu kimi tədbirlər dünya üzərində çoxaldır və ondan xəbər verir ki, doğrudan da təbii fəlakətlər çoxalır və onunla COP-un əsas məqsədlərində biri də həm ticarətlərin qabağa gətirmək proseslər, həm də bu təbii fəlakətlərdən necə qorumaq, o layihədə var idi da COP-un içində. Bəli. Mən də demək istəyirəm ki, bunlar boş-boşuna deyil. Mən bunu neçə illərdir demişim. Dünyanın bir çox bölgələrində artıq özünü göstərir. Təbii fəlakətlər, bəziləri deyir ki, bunu həmişə olub. Yox, çox ağır şəkildə. Azərbaycandan əvvəl bir başqa bölgələrdə dağıdıcı zəlzələlər olacaq. O dönəm gələndə bizim şərh eləyən, bizim mütəxəssislər, bugün bir çox mən gördüm ki, bizim zəlzələ uzmanları çıxır ki, Xəzər dənizi olduğuna görə ölkədə zəlzələ baş həmişə verməz. deyir, balaca təkanlar, zəlzələlər hər gün olur deyir. Amma bugünkü gün üçün deyir, elə bir təhlükə bir şey yoxdur deyir. Zəlzələli uzmanlara demək istəyirəm ki, bugünkü gün zəlzələnin olacağından qabaq, heç olmasa 3-4 gün qabaqcadan xəbər verən bir aparat icad olunub bu dünyada varmı? Xeyr. Məncə yoxdur. Bir neçə saatlar qabaq, ən azından bir gün qabaq xəbər edə bilər də hansısa. Ona görə də hisslər olan adamın da dediyini doğru deyil deyə siz efirlərə çıxıb, bəzi ekstrasenslərin dediyindən biz oturub durmalıyıq mı deyə dərkən, sabah baş verəndə təbii fəlakətdir də onun qabağı biz nə alacaq deyə danışacaqkən zaman gələndə, indi də onun qabağını almaq tədbirləri də görmək üçün bir şeylər düşünmək lazım olduğunu və onun barədə də bir analizlər, bir şeylər etmək lazımdır. Yəni ki, bu qorxulacaq olan bir zəlzələlər dünya üzərində olacaqsa, böyük sellər olacaqsa, sellər indi son 1-4-5 il daha çox alır. Amma Azərbaycanda, Avropada, Türkiyədə olduğu kimi böyük sellər olacaq. Hansı ki, sellərdə maşınlara, insanlara aparacaq. Ona oxşayan şeylər olur, amma daha böyük. Görürsünüz ki, Sibir vilayətində, Rusiyada necə bir qar yağır. Bəli, Kamaçkada. 100 son ilin qarı. Nə tər ki, orada 100 son ilin qarı yağıbsa, o demək deyil ki, orada hər zaman soyuqda qar yağıb. Amma belə şey 100 ildə bir olub. Elə sellərdə də 50, 60, 100 ilin bir görən bir sel biz Azərbaycanda da görəcəyik. Hansı ki, o İspaniyada, Türkiyədə olan böyük sellərdən. Onun barədə də bugün düşünməlidir, belə bir sular, sellər olsa necə qabağa almaq lazımdır. Çox böyük selləri. Bunu mən hiss edən kəs şərh edib deyirəm. Mənə inanan, inanmayan kəslər var, onlar qabağa ala bilən şeylər var. Qaldı ki, mənə inanan kəslər, mənə inanaraq böyük hündür novostroykalardan, balaca həyət evlərə, daha alçaq binalara, daha möhkəm tikilmiş binalara və ya fövqəladə hallar, evlər tikənlər daha böyük, güclü dərəcədə binalara tiksə, nə tər ki, Yaponlar o boyda zəlzələlərə tab gətirən binalar tikir. Bugünkü gün insanların başına böyük zəlzələ olduğu təqdirdə hadisə gəlməsin deyə, indidən nəsə etmək mümkünatı varsa, onu eləsin deyə mən deyirəm də öz proqnozuma. Bir var ki, Allahdan gələndə deyərək gözləyəsiniz, bir də var ki, mümkün qədər qabağı almaq bir şansı varsa, mən bəli, hiss edirəm ki, böyük zəlzələ yaxın zamanda, dönəmdə, illərdə olacaq. Son 30, 40, 50 ilin olmadığı bir zəlzələdən gedir söhbət Azərbaycanda. Bir sellərdən gedir söhbət Azərbaycanda. Həm sellərin, həm də zəlzələnin qabağı təbii fəlakətlər cəhətindən qabağı alması üçün mütəxəssislər indidən üstünə düşməlidir. Bəli, Qarabağ oyununu görən, play-offu görən onu da görər. Bu sözü bayquş deyənlər olacaq. Yox, doğru deyən desə yaxşı olar. Sizin şərhçilər, sizin politoloqlar danışmır axı bu barədə. Demir axı. Çünki olay ya hisslərə güvənmir, ya da qorxmasın deyə şərh etmir, ya da onların məndə olan analizlərin, hisslərin yoxdur deyə tam olaraq danışa bilmir ki, çünki onlar iki başlı danışır həmişə. Mən bir başlı danışıram. İran savaşı olacaq. Geci tezi var da biraz. Mən rəqəmlərdə sərf edirəm həmişə. Mən bir proqnozum var idi ki, 2025-ci ildən sonra
hər şey dünya üçün yaxşı olacaq. Kim bilir 25-ci ildən sonra Azərbaycan üçün hər şey yaxşı olacaq. İnşallah onu da göstərir də. Savaş Azərbaycanı qurtardı, Azərbaycan öz torpaqları geri götürdü. Hal-hazırda Zəngəzur yolunun açılmaq doğru çalışır, o da olacaq. Amma dünyada o pişi gedən proseslər biraz mənim dediyi rəqəmlərdə gecikib. Bəli. Vaxt geciksə də dediyi nə varsa, bizneslərin hal-hazırda bizneslər dünya üzərində krizisli çökülür, çoxlu bizneslər bağlanır. Xəstəlik, rakın xəstəliyin baş alıb gedəcəyik demişəm. Bugün rak xəstəlik demək olar hər blokdan bir-iki ailədən, hər bəhlədən rak xəstəlik artıq tüğyan eləyir. Mənim verdiyim proqnozlarım idi bugünkü gün öz əksini göstərirlər. Amma bunun qabağını gələcək şeylər ona görə deyirik ki, almaq şansları varsa almaq lazımdır. Ona görə biz deyirik, qorxutmuruq. Hisslərimizin güclü olan Vanga olub, Nostradamus olub, dünya üzrə bunlar dünya tərəfindən qəbul olunmuş insanlardır. İndi siz şeytansınız, sənin hisslərin güclüdürsə, doğrudursa şeytandır, onda biz yalan danışaq, şeytan olmuyor. Doğru olan şeytandır. Doğru görən, hiss edən şeytandır. Onda proqnoz verən ekstrasenslər olmasın, şərh eləyən politoloqlar da onda şeytandır. Belə yanaşmaq bəzi kəslərin və ya bir çoxları da qorxudan mənə belə yanaşır ki, bunu pisləyək. Məni pisləməklə bu sizin içindəki baş hiss etdiyi şeyləri düzgən gəlməmək şansı yoxdur. Kimlərsə Nadimi pisləməklə, bayquş adlandırmaqla o demək deyil ki, bizim gördüyümüz, hiss etdiyimiz şeylər analiz edilmiş olmaz. Biz də olmamaq üçün ondan yana Allaha yalvarırıq. Amma bir tərəfdən də olacaq təqdirdə qabağı necə alacaqsa ölkənin, insanların içində ağıllı mütəxəssislər var, qurumlar var. Düşünərək nisbətən ziyan az olacaq barədə düşünməli vaxtı da olduğunu demək istəyirəm. Çünki çox uzaqda deyil. Böyük zəlzələ, sellər, belə də dünyada partlayacaq böyük silahların, ximikatların cəhətindən bəli, insanların daha çox ağır xəstəliklərə gələcəyi və onun barədə necə qorumaq lazımdır. Mən çox şey demişəm. Mən hətta yeraltı şeyləri düzəlt demişəm vaxtı ilə. Onun da dönəmi var. Hələ yaxında deyil o. Bəs Nadim bəy, qardaş ölkə ilə bağlı nə deyə bilərsiniz? Türkiyədə nələr baş verəcək? Bəli. Türkiyə barədə yaxşı şeylər ümid edək, istəyirik. Azərbaycan, Türkiyə qardaş. Amma cənab Erdoğan bəy Trump'un verdiyi gücə çox inanmamalıdır. Və nə bilim, ürəyimdən elə gəlir. 2028-ci ilə qədər seçki olacağını demişdim. Artıq biz siyasət izləyən bir adam olaraq siyasət meydanında Türkiyədə bir balaca fəallıq görsənir. Cənab Erdoğan bəy Azərbaycanı sevən, istəyən bir liderdir. Biz onu dəstəkləyirik Azərbaycan olaraq. Amma gedən gedişat seçkilərin biraz tez olacağını göstərir və nəticəsi də mən nə demişəmsə öz sosial şəbəkələrdə var, istəmirəm bu barədə çoxdur demə. Biz Erdoğan bəyi dəstəkləyirik. Erdoğan bəy Trump'a inanmasa, indi bəli, mənim deməklə olası deyil. Erdoğan bəy elə bir siyasətçi, elə bir adamdır ki, o bilir nə edəcəyini. Amma mən də gələcək üçün hisslərimi bölüşürəm ki, çox Trump'a inanmalı deyil və onun komandasına o qədər inanmalı deyil. Gələcəkdə hal-hazırda Türkiyənin ordusu, mən bu barədə də dəfələrlə proqnoz vermişdim. Suriya üzərində olan əməliyyatları, sonra orada nəsə bir qruplaşmaları var. O qruplarda bəzi iştiraklar eləyirlər. Sonu xeyirli olsun deyərək ehtiyatlı olmasını tövsiyə edirəm. Çünki Türkiyə ordusu savaşda görürəm. Dünyadan danışdıq. Bəs Azərbaycan üçün 2026-ya xüsusi olaraq nə deyə bilərsiniz? 2026-da Azərbaycan nə gözləyəcək bizim kanal üçün? 2026-cı üçün Azərbaycan üçün savaş barədə bir qorxulu bir şey yoxdur. Pandemiya barədə də qorxulu şey yoxdur. İnsanların qorxduğu budur. Azərbaycan İran üzərində gedən savaşın qaynadığı bir müddət başlayanda artıq bunu şərhçilər də deyir, amma mən bunu çoxdan deyən adam olaraq krizis gərginliyi yaşayacaq. O da ki, niyə görə oradan qaçqın axını ola bilər. Bir də orada partlanmış böyük raketlərdən ximikat, zəhərlənmə, havada biraz dərmanların indidən almaq lazımdır. Çünki İran savaş mütləq olacaq. Azərbaycan Zəngəzur yolun bu ilə gələn ilə demək biraz çətinlik çəkirəm. Zəngəzur yolu %100 açılacağını hiss edirəm, onu da görürəm. Azərbaycan sərhədlərin açılacaq. Bunlar hamısı xeyir xəbərlərdir. O da olacaq.
Azərbaycanda iqtisadi cəhət 6-cı aya qədər çətin olsa da 6-cı aydan sonra yaxşılığa doğru dönəcək bu yaydan sonra. Bir o Azərbaycanda biraz indidən deyirəm ki, bir çox ölkələrdə təbiətə ziyan verən bəzi xəstəlik mi deyim buna, yoxsa o balaca çəyirtkə kimi quşlar falan olur, belə kol halında gələn. Bəli. Belə bir hallar bəzi rayonlarda yaşana biləcək ehtimal hiss edirəm. Böyük sellər bu il daha çox böyüyəcək. Bu il mən dəfələrlə keçən aylarda da öz sosial şəbəkədə də demişəm, Nadim Əlixanov Instagram kanalında. Böyük sellərdən qorusun Azərbaycan. Yanğınlar artıq hər il olur. Bu adi bir hal olub. Yanğınlar bu il də olacaq. Azərbaycanın çox o qədər də ciddi bir problem bu il gözlənilmir qorxacaq olan. Ona görə Azərbaycanda hər ölkədə olacaq kimi bir hadisələr də, yəni bir sellərdən qorumaq. Bir də zəlzələ mən demişəm də, zəlzələ bu ilə aid eləmək biraz çətindir rəqəm olaraq. Qara 8 adlandırmışam. Bu 8-ci aydımı bu ilin, yoxsa hansısa ayın 8-idirmi, yoxsa 8 civarında zəlzələdirmi? Azərbaycan bir 8 rəqəmindən qorxmalıdır. Hansı günə, hansı 8-dir, onu mən tam olaraq rəqəmi ayrışdıra bilmirəm. O 8-dən 2028-ci ilə qədər qorumalıdır. Yəqin bu zəlzələyə aid olan ya da çox böyük sel fəlakətidir. Bir fəlakət 8 rəqəmə aid gözlənilir, amma bu ildəmi, 2028-ci ildəmi, çünki 8 görün, biraz rəqəmi çətinlik çəkirəm. Amma başqa deyim ki, sənə savaş barəsində, hər hansı pandemiya barəsində çox belə böyük bir problem Azərbaycan üçün bu il görsənilmir. Dünya savaş başlayan müddətdə İran, yəni ölkələr, Rusiyanın ətrafında savaşlar böyüdüyü bir dönəm gələcək. O zaman təbii ki, Azərbaycan üçün də nəsə o zaman gələndə düşünülməli olan şeylər olacaq. Amma tam da Azərbaycan barədə bir şey danışmaq istəmirəm. 3-cü Dünya Savaşı başlayırsa, bu bütün dünya üçün ziyandır. Amma 2026-cı ildə, yəqin 3-cü Dünya başqa bölgələrdə başlasa da, 2026-cı ildə Azərbaycan üçün savaş və ya pandemiya görünmür. Söhbət 2026-cı ildə gedir. Nabarot, yaxşı sərhədin açılması, Zəngəzur yolun ilkin addımları, biz bunları görəcəyik Azərbaycan üçün. Amma təbii fəlakət, sel, zəlzələ, bu barədə son yaxın 1, 2, 3 ay ildə bunları Azərbaycan mütəxəssisləri çox düşünməlidir ki, 2028-ci ilə qədər baş verəcəyi böyük sellər və böyük zəlzələlər barədə düşünməlidir. Bir bunu deyəcəm. Amma 2026-cı sırf il üçün deyim ki, sədərək yanacaq, hansısa bazar yanacaq. Bunlar balaca bir şeylərdir. Böyük bir şey, böyük sel. Bir də metrodan, bir də yenə samalyot ya da bir gəmi bilmirəm. Yenə də buna oxşayan bir hadisə bu da var. Hansısa bir mart, aprel, maya qədər bu ərəfələrində bu kimi bir proses yenə də ona oxşayan bir hadisə gözlənilir. Bəlkə də istiqadalarda neftdə olan, bilmirəm. Bəlkə bir gəmidir. Belə bir hadisə də gözlənilir tezdən. Amma qlobal bir problem deyil. Çox sağ olun, təşəkkür edirəm Nadim bəy. Sağ olun, izləyənlər sağ olsunlar. Azərbaycanı qorusun inşallah. Kanal rəhbərinə də bir daha təşəkkür edirəm. Bəd xəbərlər olduğu kimi yaxşı xəbərlər də var. Şərhçilərin, politoloqların işi analiz etmək, pisləri deyiriksə, dövlət və bu problemləri görən kəslər də bunları qorumaq yolları axtarmalı. Biz də millət olaraq, insanlar olaraq, dövlətin yanında olaraq onların verdiyi qərarlara əməl etməlidir ki, böyük problemlər olmasın. Hiss edən şeyləri deyiriksə, qabağa ala biliriksə, bu yaxşılıq olan bir şeydir. Əgər yox, hiss edən şeyləri görürəm, mən özümdə saxlayıram demirəmsə, böyük fəlakətlərə gətirə bilər. Nabrot demək yaxşıdır ki, qabağa bəlkə almaq şansları var. Elə deyilmi? Düzdür, elədir. Təşəkkür edirik. Məncə elədir, sağ olun. Əziz və dəyərli Kanal 13 izləyiciləri, bizi izlədiyinizə görə təşəkkür edirik. Yayımı bəyənib paylaşmağı unutmayın. Qeyd edim ki, bugünkü müsahibimiz verdiyi proqnozlarla öz əksini tapan Nadim Əlixanov idi.